Azərbaycan Respublikasının xalq artisti Əli Baba Məmmədovun səhhətində ciddi problemlər üzə çıxıb. Belə ki, xanəndənin ayaqları tutulub. Lentas xəbər verir ki, 92 yaşlı xanəndə ayaqlarının tutulmasından şikayətlənib. Evdən çölə çıxmıram, çünki yeriyə bilmirəm. Ayaqlarımda problem yaranıb. Evdə müalicə olunuram. İnşallah yaxşı olar deyə Əli Baba Məmmədov qeyd edib. Məlumat üçün xatırladaq ki, bir neçə ay bundan əvvəl xanəndənin 70 yaşlı qızı dünyasını dəyişib. Onun koronavirusdan öldüyü barədə xəbərlər yayılsa da, Əli Baba Məmmədov bu xəbərləri təkzib etmişdi.